Axşamınız xeyir. Sentyabr ayının 22-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində hava əsasən yağmursuz keçəcək. Lakin axşam saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Səhər dağlarda duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Lakin axşam saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Gecə 14-19, gündüz 29-34 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın əsasən yağınsız keçəcəyi gözlənilsə də, bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı ehtimalı olunur. Temperatur gecə 14-19, gündüz 25-28 dərəcə isti təşkil edəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə günün müəyyən saatlarında şimşək çaxacağı, arabir yağış yağacağı ehtimalı var. Hərarət gecə 11-16, gündüz 16-21 dərəcə isti arasında dəyişəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzuli rayonlarında gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı bildirilir. Şərq küləyi əsəcək. Sinoptiklər gecə 14-19, gündüz 27-32 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə 12-17, gündüz 24-29 dərəcə. Dağlarda gecə 5-10, gündüz 18-23 dərəcə isti olacaq. Mərkəzi aranda əsasən yağmursuz hava gözlənilsə də, gecəyə doğru bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı bildirilir. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Termometrlər gecə 16-21, gündüz 30-34 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntısız keçəcəyi gözlənilir. Hərarət gecə 17-20, gündüz 27-32 dərəcə. Dağlarda gecə 16-19, gündüz 22-26 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz olacağı bildirilir. Yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 26-28 dərəcə isti təşkil edəcək. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 19, gündüz 31 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın.